Azərbaycana qarşı davamlı hərbi təxribatlardan Ermənistan iqtisadiyyatı çökməkdə davam edir. Bir-birinin ardınca böhran yaşayan sahələrə daha biri də qoşuldu. Bir sözlə, Ermənistan iqtisadiyyatında özünə məxsus yeri olan üzümçülük də iflas etdi. Ermənistanın üzümçülük sektorunda da ciddi problemler yaşanır. Belə ki, Ermənistanda hərbi səfərbərliyin devam etmesi üzüm emalı zavodlarının tam gücü ilə işləməsinə mənfi təsir göstərib. Bunun nəticəsində üzüm emalı müəssisələri aldıqları üzümün qiymətini kəskin ucuzlaşdırıblar. Ermənistan mətbuatında verdiği məlumatlara görə bu ilin oktyabr ayında üzümün qiyməti ötən ilin müvafiq dövrü ilə müqayisədə 30-40% ucuzlaşıb. Belə ki, əgər ötən ilin oktyabr ayında emal müəssisələri 1 kilogram üzümü 140-150 dramı alırdılarsa, artıq bu ilin oktyabr ayında 90 dram və yaxud 100 dram təklif edirlər 1 kilogram üzüm üçün və bu da onlar üçün faydalı deyil. Daha doğrusu bu qiymətə satan fermerlər mənfəət əldə edə bilmirlər. Alternativ satış imkanı olmayan fermerler de emal meselelerinin şartlarını kabul etmeye mecburdular ve məhsullarını maya dərindən ucuz satırlar. Nəticədə Ermənistanda üzüm istehlakçıları müflisləşirlər. Qeyd edək ki, ötən il Ermənistanda 180 min ton üzüm istehsal edilib. Təkcə 2019-cu ildə Ermənistanın ixracının 11%-ni spirtli içkilər təşkil edib. Bu rəqəmlə ifadə olunarsa 293 min dollar vəsait deməkdir. Üzüm çaxırının payına gəlincə, bu məhsul ümumi ixracın 85%-ni təşkil edir. Ermənistanda kənd təsərrüfatının digər sahələrində də böhran getdikcə genişlənir. Son 3 il ərzində Ermənistanda kənd təsərrüfatında artım qeydə alınmırdı. Bu sayda ciddi şəkildə gerilmə vardı və bu ilki hadisələr fonunda 2020-ci ildə də Ermənistan kənd təsərrüfatı ilə bağlı müsbət proqnozlar vermək çətinləşdirir. Bu bir daha göstərir ki, bu ölkənin işğalsız siyasətindən Qarabağdakı ermənilər yox, Ermənistandakı ermənilər də ciddi şəkildə zərər çəkirlər. Ermənistanın Azərbaycana qarşı həyata keçirdiyi işğalçılıq siyasəti və hərbi təxribatları bu ölkənin iqtisadiyyatını çıxılmaz vəziyyətə salıb. Sosial problemlər burulğanında boğulan Ermənistan əhalisi artıq bütün sahələrdə müharibənin acısını hiss edir. Samir Namigoğlu, Rövşən Əliyev, İqtisadiyyat.